Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Sizinlə mənəm Günel İbadova. Xəbərlərimizə Baku City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Xatırladım ki, Baku City Hospital'da aksiyalar davam edir və martın 4-dən 9-una qədər Doppler müayinəsi ilə həkim müayinəsi ən əlverişli qiymət olacaq. Ayaqlarınızda şiş, ağrı varsa mütləq müraciət edin. Eyni zamanda martın 11-dən 19-una qədər bütün həzm xəstəlikləri həkim müayinəsi də tamamilə ödənişsizdir. Buyurun, müraciət edin. Türkiyəli həkimlər yeyilən ətir kəşf ediblər. Deyəcəksiniz ki, bunun sağlamlıqla nə əlaqəsi var? Əvvəla bədəninizdən tərləyən zaman xoş ətir gələcək. Eyni zamanda bu dərmanlar antidepresant kimi də istifadə olunacaq. Çünki kifayət qədər sinir sistemini sakitləşdirici həblər olacaqlar və ən vacibi də ondan ibarətdir ki, ayaq yolundan istifadə edəndə artıq qoxular sizi narahat etməyəcək. Birlikdə izləyək. Türkiyədə yeməli ətirlərin istehsalına başlanılıb. İdeya müəllifi Edirne Trakya Universitetinin dosent doktoru Gürşah Gedik bildirib ki, qızıl güllərdən həm kapsula şəklində udula bilən ətir, həm də müxtəlif xəstəliklərin müalicəsində effektli ola biləcək dərman preparatı hazırlanır. Dosent doktor bildirib ki, süni maddələr istifadə etmədən qızıl güldən əldə edilən ekstraktlar toz halına gətirilib kapsulun içərisinə yerləşdirilib. Bolqarıstanda qızıl gül ətirli konfetdən çox təsirləndiyini ifadə edən doktor, daha yaxşısını etmək üçün araşdırmaya başladı. Bildirib. Şəkərin bədən üçün zərərli olduğunu nəzərə alıb, daha sağlam formula əldə etmək istədik deyə Gürşah Gedik açıqlama verib. Gedik əlavə edib ki, bu qızıl güllərdən həm ətir, həm də müxtəlif məqsədlər üçün istifadə edilə bilən əczaçılıq məhsullarını inkişaf etdirirlər. Dismaneriya ağrılarında, müxtəlif depressiv vəziyyətlərdə antidepressant xüsusiyyətinə görə ehtiyac duyulan bir preparat hazırlanır. Məhsulumuz fərqlidir. Bədən qoxusunu yaxşılaşdırmaqdan əlavə, udulan həblər ayaq yolunda nəcisdən də xoş ətir gəlməyinə səbəb olacaq deyə doktor bildirib. Tərkibində yalnız təbii qızıl gül var. Bu məhsul ölkəmizdə qızıl gül yetişdirilməsi sektorunun da inkişafına ciddi təkan olacaq deyə Gürşah Gedik fikrini tamamlayıb. Çox güman ki, yaxın zamanlarda ölkəmizdə tibbi arayışlar tamamilə ödənişsiz olacaq. Bu təklifi kim irəli sürülüb və həqiqət olma ihtimalı nə qədərdir bilmək istəyirsinizsə, sujetimizə diqqətlə baxın. Sağlamlıq haqqında tibbi arayışın tibbi xidmətlərin siyasından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif edilir. Bu barədə Azərbaycanın İnsan Hüquqları üzrə Müvəkkilinin 2023-cü il üzrə məruzəsində qeyd olunub. Məruzədə sağlamlıq haqqında tibbi arayışın işə girmədən əvvəl müayinə, təhsil müəssisələrinə daxil olma ilə bağlı müayinə, siğorta ilə bağlı müayinə, inzibati məqsədlərlə digər müayinələr bir ay ərzində təkrar müraciət zamanı tibbi xidmətlərin xidmətlər zərfinə daxil olmayan ödənişdə əsaslarla göstərilən tibbi xidmətlərin siyasından çıxarılaraq icbari tibbi siğorta çərçivəsində göstərilən xidmətlər zərfinə əlavə edilməsi təklif olunur. Yatmadan əvvəl yarım saat piyada gəzmək ürəyinizə çox xeyirdir. Eyni zamanda yuxu sisteminizi də tamamilə stabilləşdirir və sizin rahat yatmağınıza səbəb olur. Bu barədə Baku City Hospitalın həkimi, kardiyoloqu Valide xanım Ağayeva danışıb, baxaq görək doktor fikirlərini nə ilə əsaslandırır. İdmanla məşğul olmaq ürək xəstəliklərinin qarşısını alır. Bu sözləri Səhiyyə televiziyasına müsahibəsində Baku City Hospitalın kardiyoloqu Valide Ağayeva deyib. Pasiyentlər yuxusuzluqdan əziyyət çəkirsə, idmanın burada çox böyük rolu var. Amma hansı idman və hansı saatlarda, hansı intensivlikdə onların da çox böyük rolu var. Həftə ərzində təxminən 3-4 dəfə idmanla məşğul olsanız, yuxunuz düzələ bilər, nisbətən düzələ bilər. Ondan əlavə, idmanın bəzi növlərini seçmək lazımdır. O idman növləri ki, ürək ritmlərin artmasına səbəb olur. O idman növləri yuxunuzu tənzimləyə bilər. Və yuxudan haradasa 2-3 saat geç olmamaq şərti ilə bu idman növündən məşğul ola bilərsiniz ki, belə ola bilərsiniz. Və elə bir pasiyentlər var ki, onlar qeyd edirlər ki, biz idmanla məşğul ola bilmirik. İmkanımız yoxdur, vaxtımız yoxdur və s. başqa bir səbəblər gətirirlər. Belə adamlar heç olmasa axşam saatlarında yürüyüş etməlidirlər. Orta templə, daha yüksək templə yürüyüş etsələr, o da yuxusuna yaxşı təsir göstərə bilər.
müntəzəm bədən hərəkətləri, gündəlik gecə yürüşləri orqanizmin daha sağlam qalmağına səbəb olan amillərdəndir deyə kardioloq fikrini tamamlayıb. Əyalətlərdə tələb olunan mürəkkəb əməliyyatlar daim paytaxta gətirilirdi və bu da təbii ki, müəyyən narahatlıqlara səbəb olurdu. Artıq səhiyyə inkişaf etdikcə, bir çox əməliyyatların ərazilərdə də həyata keçirilməsi başlanılıb. Baxaq görək təbib bu dəfə daha hansı yenilikdən bəhs edir. Quba rayon mərkəzi xəstəxanasında ilk dəfə çənə sınığının açıq reduksiyası əməliyyatı icra olunub. Regionlarda əhalinin tibbi xidmətə əl çatanlığının təmin edilməsi, göstərilən ixtisaslaşdırılmış tibbi xidmətin təkmilləşdirilməsi və keyfiyyətinin yaxşılaşdırılması istiqamətində təbib tərəfindən işlər davam etdirilir. Ötən ilin sonlarında Quba rayon mərkəzi xəstəxanasının nəzdində yaradılan regional travmatoloji mərkəzdə 3 çənə əməliyyatının icrasına başlanılıb. İlk dəfə 42 yaşlı pasiyent üzərində həyata keçirilən əməliyyat 3 çənə cərrahı Vəlican Abbasov, rekonstruktiv plastik cərrah Tərlan Hacıza və həkim reanimatolog anesteziyolog Paşa Məmmədovun iştirakı ilə icra olunub. 3 saata yaxın davam edən əməliyyat uğurla başa çatıb və xəstənin hazırki vəziyyəti qənaətbəxş qiymətləndirilir. Məlumat üçün bildirək ki, yeni yaradılan regional travmatoloji mərkəzdə region üzrə Quba, Xaçmaz, Qusar, Şabran və Siyəzən rayonlarının əhalisinə ixtisaslaşdırılmış tibbi xidmət, o cümlədən müvafiq profil üzrə mürəkkəb klinik hallar zamanı konsultativ diaqnostik yardım göstərilir. Yeni araşdırmalara görə tatuların tərkibində elə maddələr tapılıb ki, onlar həmin mürəkkəblərin üzərində qeyd olunmuyor və bu maddələr insanın bədənində irinləməyə qədər gətirib çıxara bilər. Baxaq görək, alimlərin yeni araşdırması bizə hansı yeni bilikləri öyrədir? Tatuajın tərkibində təhlükəli maddələr aşkarlanıb, bədəndə irinli iltihab yaradırlarmış. Kimya üzrə Dosent John Swirkin rəhbərlik etdiyi Binghamton Universitetinin alimləri müəyyən edib ki, tatuaj mürəkkəblərinin 90%-ində etiketdə qeyd olunmayan maddələr var. Onların bəziləri sağlamlıq üçün çox təhlükəlidir. Tədqiqatda kimyaçılar 6 rəngdə 54 növ tatuaj mürəkkəbini təhlil edib, onların qeyd olunmuş və faktiki tərkiblərini müqayisə ediblər. Müasir spektroskopiya üsullarından istifadə edərək alimlər müəyyən edib ki, 54 boyadan 45-inin tərkib hissəsi etiketdə yazılanlarla üst-üstə düşmür. Xüsusilə nümunələrin yarısından çoxunda polietilen glikol, təkrar istifadə zamanı daxili orqanların işini poza bilən bir maddə var. Bəzi boyalarda da propilen glikol aşkar edilib ki, bu da orqanizmdə toplana allergik reaksiyalara səbəb ola və eyni zamanda irinli proseslərin yaranmasına gətirib çıxara bilər. Tədqiqatçılar ümid edirlər ki, onların kəşfi tatuaj mürəkkəblərinin markalanmasına nəzarəti yaxşılaşdıracaq və salonlarda göstərilən xidmətlərin keyfiyyətini artıracaq. Bununla da insanların sağlamlığına xələl dəyməyəcək. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında Türkiyəli professorlarla yerli tələbələr arasında görüş keçirilib. Baxaq görək, görüşdə iştirak edənlərin təəssüratları necədir? Fevralın 29-u Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında Azərbaycan-Türkiyə ortopediya günləri çərçivəsində seminar keçirilib. Tədbirdə Türkiyənin tanınmış professorları və universitetin tələbələri arasında müxtəlif mövzular əsasında söhbət aparılıb. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasının direktoru Fərid Eyvazov seminarla bağlı məlumat verib. İlk olaraq bildirmək istəyirəm ki, bugünkü tədbirimiz Türkiyə-Azərbaycan ortopediya günləridir. Bu 3 gün davam edəcəkdir. Bu birinci gün Tibb Universitetində tədris terapevtik klinikasında sırf tələbələr və rezidentlər üçün planlanmış bir leksiya keçirilir. Türkiyədən dəvət olunmuş bizim burada 8 dənə professorumuz, hocamız vardı ki, həmin bu hocalar bizim tələbələrə və rezidentlərə müxtəlif mövzularda leksiyalar verirlər. Deyərdim ki, klinikamızda bir ilkdir bu. Çünki tələbələrimiz birbaşa olaraq Türkiyədən dəvət olunmuş hocalar tərəfindən müasir leksiyaları dinləyirlər və bunun davamı olaraq bizim bir razılaşdırılmış memorandum vardır ki, artıq bu ənənə şəkilində olaraq hibrid şəkilində də davam etdirilməyə düşünülür ki, artıq hocalarımız Türkiyəyə döndükdən sonra periodik olaraq, davamlı olaraq müxtəlif mövzularda bu şəkildə leksiyaların keçirilməsi olacaqdır. Professor Ulunay Kanaslı isə təşkilatçılara dəvət üçün təşəkkür edib və seminardakı çıxışı haqqında Səhiyyə televiziyasına açıqlama verib. Bizim formatımız aslında
aslında şeydi, daha çok uzmanlara yönelikti. Fakat Azerbaycan'ın teklifiyle beraber bunu öğrencilere de yaydık. Açıkçası çok güzel oldu. Ben ilk defa böyle bir format gördüm ve çok da hoşuma gitti. Çok güzel bir format oldu. Şu anda burada ben Gazi Üniversitesi Fakültesinde öğretim üyesiyim. Orada anlattığımız dersi burada anlattı. Ve gördüğüm kadarıyla da çok da hoşlarına gitti buradaki öğrencilerin de. Çok da katılımlı oldu. Bir interaktif bir toplantı oldu. O da beni çok memnun etti. Niye bu konuyu seçtik? Aslında ben burada çok temel bir konu anlattım. Çünkü bu konu içerisinde hem ortopedi var, hem anatomi var, hem histoloji var, hem fizyoloji var, hem patoloji var, hem de genel tıp yaklaşımı var. Yani bir hastaya nasıl ne soracağımızı, hastadan ne bekleyeceğimizi, hastaya ne yapmamız gerektiğini, hasta dokunmamız gerektiğini söylediğimiz bir konuşma bu. O yüzden genel bir tıp konuşması, sadece ortopedi olarak değil ama o yüzden bunu seçtik ve gördüğüm kadarıyla çok da iyi bir diyalogumuz oldu. Umarım bunlar çok daha yaygınlaşarak ileride de devam eder. O yüzden iyi ki buradayız, ben onu söylemek istiyorum. Seminar Azərbaycan Tibb Universitetinin tələbələri tərəfindən çox böyük maraqla qarşılanıb. Biz bugün Azərbaycan-Türkiyə Ortopedi Günü haqqında konfransda iştirak elədik. Türkiyədən gələn dəyərli hocalarımızla və öz universitetimizin müəllimləri ilə çox maraqlı leksiya dinlədik. Çox yeni tibbi biliklərə yiyələndik. Bizə bu fürsəti verdiyinə görə həm öz müəllimlərimizə, həm də ki rektorumuz Gərəbəliyə təşəkkürümü bildirirəm. Bugün universitetimizdə Azərbaycan-Türkiyə Ortopediya Günləri konfransı keçirilmişdi. Konfransımız 3 gün davam edəcək. Biz bu konfransda tibb sahəsində baş verən yeniliklər, bir sıra xəstəlikləri öyrəndik. Çox gözəl keçdi və bizə bu şəraiti yaratdığı üçün Gəray müəllimə təşəkkürümüzü bildiririk. Bugün universitetimizdə Azərbaycan-Türkiyə Ortopediya Günləri haqqında konfrans keçirildi. Konfrans çox maraqlı keçdi, həm yeni məlumatlar əldə etdi. Azərbaycan-Türkiyə Ortopediya Günlərinə həsr olunan tədbirlər 3 gün davam edəcək. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Yazdığınız bütün şərhlər, izləmələr və bəyənmələr üçün hər birinizə təşəkkür edirəm. Sizin var olmağınız bizi daha həvəslə işləməyə sövq edir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.